Salam, hər vaxtınız xeyir olsun. Petrin ikinci məktubu, birinci fəsil, 19-cu bəndə oxuyuram. Həmçinin bizdə daha əmin olan peyğəmbərlik sözləri var. Onlar qaranlıq yerdə işıq saçan bir çırağa bənziyir. Səhər açılıb, dan ulduzu ürəklərinizə doğana qədər bu sözlərə diqqət verirsinizsə, yaxşı edirsiniz. Bizdə peyğəmbərlik sözləri var. Bizdə kəlam var. Və o qaranlıqda işıq saçan bir çırağa bənzəyir. Və ürəklərinizdə dan ulduzu parıldayana qədər diqqətli olun. Oxuyun. Bir dəfə və yenə bu bənd başlayacaq parıldamağa bizim ürəklərimizdə. Bir ulduz kimi. O bir ulduza çevriləcək bizim ürəklərimizdə. Qalatlara 4-cü fəsil, 5-ci və 6-cı bəndlər. Qanun altında olanları satın alsın və biz övladlığa götürülək. Övladlar olduğunuz üçün Allah öz oğlunun Abba Ata deyərək nida edən ruhunu ürəklərimizə göndərdi. Okey, bu iki bəndin ikisi də kontekstdən götürülüb. Yəni biz görürük ki, bu söhbətin davamıdır və eləcə də bitməyən fikirdir. Amma bunun içində, hərənin içində bir bitən fikir var. Və birinci bəndi, 2 Petr 1.19 biz götürdüyü üçün, bax bu fikirə görə ki, mən götürürəm bir bəndi və mən ona müraciət eləyirəm. Mən ona yaxınlaşıram. Mən ondan söhbət eləmək istəyirəm. Yenidən və yenidən. Mən diqqətlə yanaşmaq istəyirəm ona. Ta bu bənd mənim içimdə parıldamayana qədər, bir ulduza çevrilməyənə qədər. Və bu bənd, 6-cı bənd, deyir İsa Məsihdə, Abba Ata, bax bu nida səsi, o eşidirdi bu nida səsini yenidən və yenidən, tez-tez. Bu İsa Məsih üçün çox canlı idi, o bu cür çağırırdı. Atanı, onun bu cür ünsiyyəti var idi. Onun ürəyində bu ulduz var idi. Abba Ata. Və indi Allah bu Abba Ata ruhunu bizim ürəklərimizə yerləşdirdi. Və biz atanı bu cür çağıra bilərik. Bizim bu cür ünsiyyətimiz ola bilər. Biz bunu eşidə bilərik. Biz övladlığa götürülmüşük. Biz övladıq. Nə dərəcədə bu canlıdır mənim üçün bugün? Mən sadəcə ruhlandırmaq istəyirəm sizi və özümü. Bu ən vacibidir. Bu ən vacibidir. Mənim ürəyimdə bu ruh var. Mən övladım. Və mən istəyirəm bu bəndi, bu qalatlara məktubdakı bəndi neçə dəfə oxuyum. Neçə dəfə lazımdır və ondan da artığını oxuyum ki, mənim içimdə bu həqiqət parıldasın. Mən övladam, mən övladlığa götürülmüşəm. Mən ataya, abba ata deyə bilərəm.